Məhz o bəyanatla bağlı istərdim Sərdar bəy. Bir geniş e, danışaz. Çox ciddi məsələdir. Bəyanat mən o vaxt da hələ o təzə-təzə ki, bu Zəngəzur məsələsində bizimki 80 nəfərlik şəhid gəldi bir gecədə. Orda bir proses oldu. Bizim ordu Ermənistan sərhədinə gəldi. Və həmin günü burada da bəyanat verdilər, danışdılar. "Azərbaycan qonşu ölkənlərə hücum təcavüz elədi filan-filan." Həmin o bənzər mətnə, tekstə Azərbaycan tərəfi belə fikirləşməli, da bu nəzər bunu etməməlidir. O bəyanat biz sülh istəyirik, nə böyün, biz gələcək nəsillər sülhlə yaşamaq aldı filan-filan. Burdan deməli biz o bəyanatın məqsədi nədir? E, e, Sətir 6. E bəyanatın məqsədi Azərbaycan e, torpaq itkilərilə barışsın. Yəni o dağlıq Qarabağ dediyimiz ərazilərin ermənlərə güzəşt edilməsi ilə barışsın. Çəkilsiz sülh yaransın, biz də sülh şəraitində yaşayaq. Və bu elə izləyirəm, bu uzun qulaq bu bu qulaqları əhqablarına yekə adamlar başa düşmürlər Ukrayna niyə savaşır? Verər də torpağının yarısını Rusiyaya dəyib müharibədə sülh şəraitində yaşayaq. He? Və bu dünyada bu boyda müharibələr nə üstündə olur? Ağədin tarixə bəlgəsənlərə baxın, sənin sultan babalarının, şah babalarının Şah İsmail dəlizəd olmuşdu. 14 ilə 14 dən ölkə alırdı. Elə oturmuşda şahiddi onsuz da. He? Torpaqlarımızı gülaşd eləyək. Biz sülçəradı. Canın qazar sülşərayı gözünə dərtsülşərayı. O sülşərayı Erməni sərf eləyir. Amma onu da deyim ha. Onu da buradan deyim. Onu da onlar da bilsinlər. Əslində bilirlər. Oyunlar belə deyil, ey. Bu gün hər öz qadında övbəcəm bayaq bu başlayanda bir söz dedim. E? Millətin dövlətin maraqları mənafəələri olan yerdə iki fikir ola bilməz. İkinci fikir ortaya gətirə xəyanət eləyik. Vətən torpağının qarış yox santimetr belə düzəşdirə bilməz. Amma onu da deyim bütün küllə Qarabağ'ın üstündə də iki rayon sabah çağır Ermənniyə təhvil ver, sənə də imzalay Birisi gün Naxçıvan istə məsələlər gəlib mərtbür. Zaten o məsələ də var. Baqıları orada indi bir qonaq evində idim, radioda qulaq asırdıq, heyəmlər danışırdılar. Ha onlar hələ də Naxçıvanı, o bizə nə deyir orada? Deyir ki, siz bilirsiniz də deyir onlar Göykə deyir Sevana. Bax burada. Evropuca danışır ha. Sevana deyir Göykə deyirlər bular, hə? Nə biləyim, orada İravanə İravan deyirlər, İravan. Rusca danışır ha. Hələ deyir yaxşı ki Naxçıvan deyir sözünü çaxlıyiblər hələ də. De. Naxtəvan deyir, bir mənalı istinə erməni sözüdür. Hələ baxaq. Və bunlar gedib bunlarla sənəd imzalayırlar. Onların marağına uyğundur. Bu gün nəcə dağılıq Qarabağı hər hansı şəkildə Erməniyə güzəştə meylləndirən sənədə imza atmaq Ermənnin marağındadır, bizim də marağımızdadır. Ona da bildiyim, indi orada çox adam qol çəkib. Orda Ermənlilər də var, filan da var, adi şeydir. Amma o sənəd Mahiyyət etibarilər Ermənlilərə xeyir elədir bu gün üçün. Amma bir daha deyirəm, hamısını ver, orada gənə sabitlik, sakitlik olmayacaq. Rus qoymasan orada sarsılarsa. Bütün Qarabağı ver gən Ermənə sakitləşməyəcək. Amma amma bu dadın çox önəmli bir boyutu da var. Onu deməsəm heç olmaz. Cemaət bu xalq hər şeyi bilməlidir. Bu gün diyavrçı. Bu gün anti-millivə bu gün xəyanətə bərabər bəyanata imza atanlar içində kimlər var? Değil onda bil. Kubadı Badoğlu'nun oğlunun kızı var orada. Salih Rüstem Ya da ben idrar e bastırıyor. Şey yapışkanı. Salih Rüstem'in oğlu var orada. Fuat Gayrimalı'nın kızı var orada. Hala o adlar da soyadlar orada var. Orada hamsı var. Çoklarının ansırdan var. Ya kardeşim siz nasıl milletini kuradınız. Bak o. Kubadı Badoğlu. Kızı orada. Kardeşi burada. Özü de harda orada. Ben de deyirəm bu pis adam. Ama başa düşmədim ben. Salih Üstam oldu. Millet, vətən, milli. Ben Sen bunu. Bunlar demeli. Büyük cürə oyunla, hokkanla. Uşaqlarını buradan Avropaya gönderirler. Orada gedən ki, mamısı böyle böyle sənətlə bəyanatları atırlar. Xeyirdim olayım. Osa millətin əvladısınız. He? Salir Üstəmov Qəzəbəydə, Veraydə Qəzəbəyi vaxt indi deyirlər, Salir Üstəmov Qəzəbəyi nə bilir? Oğul nədir o başqant filan, hə? Veraydə başkanı niyə götürürdün də? Qəzəbəydə döyüşməyidi də. Salir Üstəmov özünün döyüşdüyü torpaqlar, torpağın uğrunda döyüşdüyü torpaqları oğlu gedir, ikinci atır ki, nə şey o dedilər. O bir şey deyəsən də demişdi ona. Ya e, Hafiz bəy deyirdi bilmirəm. Ondan elə şey də de çıxarsa dərsindir. Nə də o İlgar Məmmədov deyirdi 5-10 daş qəsətdən ötəri biz Avropa şurasına müraciət edirik. Bu Qara Qabağ o əraziləri daş qəsət edərək. Bu rəqəmlər ki bu bu dəqiqə qızıl dava gedir o üstə. Qızıl üstə gedir o dava. Qara Qabağdan daşılan qızıl üstünə gedir o dava bu dəqiqə. Bax o Laçınada da yığılan hamısının davasıdır. Sənin qırığını, qızılını, canını, malını, mülkünü daşıb aparırlar. Sən, oğlunda, uğruna döyüştüyün, uğruna döyüştüyün, sən oğlun da, sənin uğrunda döyüşdüyün, o uğrunda döyüşdüyün torpaqların Erməniyə düşmənə güzəşt edilməsinə çağıran sənədə səhn oğlun imza atır. Sən asim millətinin övladısan. Sən özün kimsən? Bu səhn oğlundurmu? Dedim bir araşdırım, baxın görün olar əməlsə. Quba dədə oğlu bu gün Azərbaycanda biraz da çevrəsində kifayət qədər mənimlə tandığım milli millətin nə bilir məən marağını güdən Adamlar partiyasında. Quba dinbadovun qızını sasardan gəl. Əxərdimi? E, Ərdimi? E, Gələn mən oradan iki sətir oxuyum tamaşaçılar üçün daha aydın olsun. Nə bəyanatdır? Sadəcə ə, uzundur. Yəni o yazı uzundur. Mən vaxtınızı almayacağam. Biz sülh tələb edirik. Biz postsovət məkanından və ona qonşu bölgələrdən sülh tərəfdarı olan bin qrup insan ərazilərimizdə bitməyən müharibələrdən və artan imperialist rəqabətdən yorulmuş halda Azərbaycanın Ermənistan'a son genişmiqyaslı hücumunu müşahidə etdikdən sonra hiddətlə doluyuq. Cümləyə bax. Hı -hı. Azərbaycanın Ermənistan'a genişmiqyaslı hücumunu müşahidə etdikdən sonra və Sərdar bəy, həqiqətən də dəhşətlidir bu. Sən Azərbaycanlı olasan, imza atasan nəyə? Azərbaycan tərəfi başa düşməlidir. Başa düşməlidir ki, hərbi təcavüzlə nəqliyyat dəhlizləri açıla bilməz. Sülh müqaviləsi bağlanıla bilməz. Bu cür gözləntilər gündəlik həyatı bu dəhlizlərlə keçəcək insanlar üçün qəbul edilməzdir. Çünki onlar hər iki tərəfdən sərhədiyanı əhalinin bilbiliyi ilə əməkdaşlıq etməsinə imkan verməyəcək. Heç kim çölə hə məcbur edilə bilməz. Buyur. Mən sadəcə 2 stat oxudum. Bəyanat çoxdur. Ah, Deyirəm bax mən o bəyanatı oxudum, havalandım. Havalandım. Mey bu ola bilməz. Azərbaycan deyir adam bura ha bax harda Azərbaycan Ermənistanla qarşı genişmi hücum eləyib ki? Təcavüz eləyib ki. Bu nə deməkdir ki? Azərbaycanın genişmi hücumundan sonra ha bax Azərbaycan hələ bismillah deyib ha bax Hələ bu torpaqların yarısı ermənilərin əlindədir. Harda geniş miqyaslı hücum elədi Azərbaycan? Bu yaxınlarda belə bir mövzuda gəlmişdi. Yadındadırm, sən də halda reaksiya verdin. Azərbaycan qonşu ölkənin arasından evet, müdaxilə edir. Deyirəm, müdaxilə edir, yoxsa kişi təcavüz eləyir? Müdaxilə nədir? Təcavüz. Mən onda dedim, "Bəs siz bir baxın çağımıza, solumuza. İndi bax, bax bu cümlələr var ha. Bugünkü maraqlar baxımından oraya soruşsan deyicək, o ermənilər deyimiz atdı." Amma siz o cümlələrin mahiyyətinə varın. Bugünkü maraqlardan Ermənnin marağında da qol çəkəcək. Uruşda qol çəkir o. Sən niyə çəkirsən? Harda sənin hələ hava qışımı deyib Azərbaycan geniş miqyaslı Ermənistan'a hücumu? Harda hücum eləyir? Laçın koridoruna 200 adam çıxartmaq hücumdur. Ondan qabaqda gəldirlər, girdilər, öz dediklərini deyirəm. Gəldirlər, gecə 81, gecə 80 şəhid gəldi. Qanun almamalı idi. Aldı da acəb belə dəlinin içindən gəlir. Bəs 30 ildir geniş mi qəti hücum deyirsiz? 30 ildir sənin bu qədər ərazilərin işğalda, yerlən sənin şəhərlərinin yer üzündən siliblər. Sənin tarixinə tüfrüblər, sənin əxlaqına, mənəviyyatına, sənin namusuna, sənin hər şeyinə, sənin babalarının qəbrinə tüfrüblər. Sənin bütün olan-olmayan milli dəyərlərini, milli varlığını yox ediblər. Onda bir ermeni gördünüz mü kimse açıyor. bu Ermenistan ne değil böyle. Gördünüz mü görmediniz. İndi sorarsan diyecek ne olsun ki o de ermeni de imzatı. Ama ermeni hem de Azerbaycanlıların təsdiq edildiği şey Azerbaycandan Ermenistan'a geniş müqayaslı hücum var. Ermeni ona kol çeker. E, Bal kimi de çeker. Ve ondan da gurur duyar. Sen neye kol çekersin? Dana baş. Ben dedim. Hala bilmirəm orada ay üstünə geçsən bunlar çoxun da dədəsinlə oğlunun adı familiyası bir-birini tutmurlar. Ama orada görünen var. Quva Divada oğlunun kızı, Salih Müslümov'un oğlu, Tuhan Qarımalı'nın kızı. Ne yetiştirip siz siz hala? Ne yetiştirip siz siz burada Azərbaycan'da dünyanı yıxırsınız, demokrati istiyorsunuz, azaltıq istiyorsunuz, ne istiyorsunuz? Azərbaycanın yarısını Ermənliyə vermək hesabına demokratiya quracaqsınızsa təfərzə də yədsən o demokrat. Və çox dəstəy bu. Sən bu bu biraz nə bilim bunun adı, onun adı, onun adı xəyanətdir də deyil. Bu xəyanətin də nəsa xəyanətdən də betər şeydir. E, xəyanətin adı xəyanətdə gedirsən, tüpürürsən bir dəfəlik. He bunun nə bu yarısı burada deputat Yarısı burada partiya sədir. Yarısı burada bunun nə bölümünə? Yarısı da orada rəsmən vətana xəyanət edir. Nə tərar olar bu? Virəc. Nə bilmirsən, həqiqətən donub qalmışam mən. Bunun adı nədir? Əla hörmətli Babəş müəllim yerində yazılır. Salaməyik Babəş müəllimə. İmza atanların imzası hara və kimlərə xidmət edir? xəyanət və milli nankorluqdur. Həqiqətən nankorluqdur bu abbeh müəllim. Bəyanat çox məkəlli və təxribat xarakterlidir. Və deyim bu, bu elə-belə hər iki tərəfi sülhə çağıran, ya yəni, bu qarşılıqlı etimada çağıran olur belə bəyanatdır. Orda bir problem yoxdur. Amma cümləyə bax, e, Azərbaycanın son vaxtlar geniş miqyaslı hücumuna Ermənistanə, "Biz qabul edən biri. 80 kimsən ala səndən soruşan varsa qabul edir. Eləmisən cəhənnəmə elə" Eləsən zaten o da dolardın, sən o sənə dolardın da. Heç də mənim olaraq sözüm yoxdur. Onlar zaten bu neçə illərdir, elə onların övladları da, valideynləri də özləri də o xətti tutublar, gedirlər. Mənim narahat olduğum məsələ cəmiyyətin düşünməsidir, başqa heçsə. İnsanlar özləri fikirləşməlidir. Kim kimdir, kim hardadır, kimin əməli nədir, kimdən körlük eləyir. Gəlib bu cəmiyyət özü aid eləsin.